Şəmkir rayonu Əliyəqulu kəndinin sakini Kolonca şikayət ünvanlayıb. O bildirib ki, Şəmkir rayonu icra hakimiyyətinin əməkdaşı Məmmədov Nurəddin onlardan rüşvət tələb edir. Şikayətçinin sözlərinə görə o 27 ildir ki, ailəsi ilə birgə kirayədə qalır. Şikayətçi prezidentə müraciət edərək Məmmədov Nurəddin barəsində tədbir görülməsini istəyib. Cənab prezident, mən Şəmkir rayonu Əliyəqulu kəndində yaşayıram. Təqaüdüm də azdır. Mənim əmlakımı Şəmkir rayon icra hakimiyyətinin vəzifəli şəxsləri, o cümlədən Məmmədov Nurəddin Yusif oğlu vəzifə səlahiyyətlərindən sui-istifadə edərək küllü miqdarda rüşvətə məni ölüb yazmaqla əmlakımdan məhrum etmişdir. Mən artıq 27 ildir ki, küçələrdəyəm. Yalnız mən yox, mənim uşaqlarım da, nəvələrim də küçələrdə qalmışıq. Bizdə prokurorluq, məhkəmə bu əhəmiyyət vermir və soyuq münasibətlə heç kim tədbir görmək istəmir və kömək etmək istəmirlər. Vəzifəyə gətirilən Məmmədov Nurəddin ən çox fəaliyyət göstərən bir vəzifəli şəxsdir. O, həm də saxta sənədlərlə, deməli, dövlət büdcəsindən sosial yardımlar alıb yiyir, mənimsəyir. Kimlərə ki, məsələ, heç düşmür də varlılara, deməli, ehtiyac olmayanlara. Amma ehtiyac olanlar qalırlar kənarda, heç kim kömək eləmir. Bundan başqa, son vaxtlar İpək yolunun yeni çəkiləcək İpək yoluna düşən pay torpaqlarının əhalisindən o da ki, bizim yalnız kətdə ilə 100 nəfərdən çoxdur. Müxtəlif sənətlərlə, qanunsuz sənətlərlə, dövlət büdcəsindən 5 milyondan çox pul çəkib çıxardı. Biz bu haqda, o cümlədən mən də, Haqq Ədalət Təşkilatının üzvü və xüsusi müxbir kimi sizə məlumat verməyə borc bilirəm. Nurəddin Məmmədov kimi vəzifəli şəxslərə qarşı ciddi mübarizə aparmaq lazımdır. Onlar azadlıqda yox, cəza müəssisələrində oturmalıdırlar ki, başqaları üçün nəticə nümunə olsun. Bundan başqa, kimlərdənsə pul alır, rüşvət alır, İcazə verilməyən yerlərdə daşdan evlər tikirlər. Bəzilərinə gözlər göz yumurlar, güya bunlar görmürlər. Amma başqa bir adamlara isə evlərini söktürürlər, dağıtdırırlar, ailəsinin vəziyyətinə imkan vermirlər. Cənab prezident, Məmmədov Nurəddin haqqında mən hələ hər bir məlumatı verənməmişəm. O, deməli, pay torpaq sahələrində kiminsə də daşdan, betondan evlər tikməsinə göz yumur. Sizin verdiyiniz fərmanı kobud şəkildə bilərəkdən pozur. Bu